ATV'nin 7 tamam verilişinin növbəti qonağı rəqqası Fatım olub. Milli Az xəbər verir ki, o canlı yayımda robotun suallarını cavablandırarkən maşınının yandığını etiraf edib. 10 ildən çoxdur maşın idarə edirəm, hələ maşınların məni yolda qoymayıb. Maşınımın gözəlliyi üçün işıqlar əlavə etmişdim. Bunlara görə qığılcım yarandı və maşınım yolda gedə-gedə yandı.